Efirdəsən. Realdasız. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha 40 şəhid ailəsi və müharibə əhlinə bugün Ramana qəsəbəsində evlər təqdim edildi. Qeyd edək ki, bugünkü tədbiri digərlərinə fərqləndirən cəhətlərdən biri də bugünkü tədbirdə məhz 44 günlük vətən müharibəsində iştirak edərək əlilliyi olan şəxslərə evlərin verilməsinə başlanılıb və bu barədə istərdim bizə ətraflı məlumatı Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov versin. Vüqar mənim, xoş gördük. Xoş gördük. Bugünkü tədbir barədə zəhmət olmasa məlumat verin. Bildirmək istəyirəm ki, cari ilin yanvar ayının 25-də Cənab Prezidentin müvafiq sərəncamı ilə yerli icra hökuməti orqanlarında mənzil növbəsində dayanmış Qarabağ müharibəsi əhalisi və şəhid ailələrin mənzil təminatı həyata keçirilməsi nəzərdə tutulmuşdur və bu sərəncam çərçivəsində 11 min nəfər bu kateqoriyadan olan şəxslərin mənzil təminatı və fərdi evlərə təminatı nəzərdə tutulmuşdur. Həmçinin sərəncamda qeyd olunmuşdur ki, vətən müharibəsi zamanı şəhid olmuş və vətən müharibəsi zamanı əlil olmuş şəxslərin də mənzil təminatı həyata keçirilsin. Cari ildə artıq 3000 nəfərin mənzillərlə, fərdi evlərlə təminatı nəzərdə tutulub. Qeyd edim ki, yəni vətən müharibəsində əlil olmuş şəxslər və şəhid olmuş şəxslər mənzil növbəsində dayandıqca onlar da təmin olunur. Bugün isə növbəti 40 nəfərə mənzillər verildi. Qeyd olub bu yaşayış kompleksində. Bildirmək istəyirəm ki, bu yaşayış kompleksinin açılışı Cənab Prezidentin iştirakı ilə fevral ayının 25-i həyata keçirilib və proses davam etdirilir. Mənzillərlə vətəndaşlar təmin olunur. Bugün növbəti 40 nəfər təmin olundu. Onların içində həm şəhid ailələri, həm vətən müharibəsi zamanı şəhid olmuş şəxslər, həm vətən müharibəsi əhli olmuş şəxslər də mənzillərlə təmin olundu. Yəni bu proses davamlıdır. Növbəti yaşayış komplekslərdə də mənzil təminatı növbəliklə vətəndaşlara təmin olunacaq. Həmçinin sərəncam çərçivəsində qeyd etdim fərdi evlərlə təminat nəzərdə tutulub. Cari ildə 450 fərdi evlərlə vətəndaşlar təmin olunacaq. Artıq onların kimliyi müəyyən olunub və yaxın vaxtlarda onlar torpaq sahələrindən təmin olunduqdan sonra fərdi evlərin tikintisinə başlanılacaqdır. Vüqar, mən bildiyimə görə bu gün artıq Qaradağ rayonunda da Ümid qəsəbəsində də şəxslər mənzillərlə təmin olunub. Bəli, yəni həm Bakı şəhərində Ramanı qəsəbəsində yerləşən yaşayış kompleksində, həmçinin Ümid qəsəbəsində də vətəndaşlar mənzillərlə təmin olundu. Yaxın vaxtlarda bilirsiniz, cənab prezident tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulmuş yaşayış kompleksləri nəzərdə Qarabağ müharibəsi və şəhid ailələrinə verilmək üçün Əmək Nazirliyinə təhvil verildi və həmin yaşayış komplekslərində artıq ikisində qeyd olunan kateqoriyadan şəxslərin mənzil təminatı həyata keçirilir. Növbəti vaxtlarda isə digər yaşayış komplekslərində açılış olacaq və həmin yaşayış komplekslərində də vətəndaşlar mənzillərlə təmin olunacaq. Ümumiyyətlə bildirmək istəyirəm ki, cari il ərzində Bakı şəhərində növbədə olan Bakı, Sumqayıt və Abşeronda mənzil növbəsində olan Qarabağ müharibəsi və şəhid ailələri hamısı mənzillərlə təmin olunacaq. Yəni növbədə olan bütün şəxslər mənzillərlə təmin olunacaqdır. Təşəkkür edirəm, çox sağ olun Vüqar, ətraflı məlumata görə. Qeyd edək ki, bu gün növbəti dəfə şəhid ailələri və müharibə şəhid ailələri və müharibə əlillərinə mənzillər verildi və bugün məhz Ramana qəsəbəsi və Qaradağ rayonu Ümid qəsəbəsində daha 40 ailəyə ev verildi. Bizdən hələlik bu qədər. Real izləmədə qalın.